Dost agentliyinin bir saylı dost mərkəzinə 25 mininci vətəndaş müraciəti qeydə alınıb. Mərkəzin xidmətindən istifadə edən həmin vətəndaşa simvolik hədiyyələr təqdim olunub. Bu dəfə 25 mininci dostu qazanan Yasamal rayon sakini Namiq Nəsibov oldu. Dosta yeni kart sifarişi xidməti ilə bağlı müraciəti müsbət həllini tapdı. Pensiya kartı itirmişdim. Ona görə gəlib tez vaxtında mənə kömək elədilər. Onlara təşəkkür edirəm. Bu xidmət, bəli, çox razıyam. Bir saylı Bakı Dost Mərkəzində Namiq Nəsibova təşəkkürnamə və simvolik hədiyyələr təqdim edildi. Bir saylı Bakı Dost Mərkəzinin direktoru Seymur Aliyevin sözlərinə görə, bu il iki dost mərkəzinin açılışı nəzərdə tutulur. 6 il ərzində isə Bakıda və regionlarda 31 dost mərkəzinin açılacağı gözlənilir. Yeni xidmətlər sözsüz ki, get-gedə təkmilləşdiriləcək və yeni xidmətlər açılacaq. Həmçinin dost mərkəzləri 5 kateqoriyada olur. A, B, S, D, Y kateqoriyaları nəzərdə tutulub. Böyük A kateqoriyaları dost mərkəzlərdə bütün xidmətlər göstəriləcək, amma Y kateqoriyalarda sırf zəruri xidmətlər göstəriləcək, hansılar ki, vətəndaşların daha çox ehtiyacı var. Bu, kiçik rayonlarda əhatə edən 50 mindən aşağı əhalisi olan rayonlarda açılacaq dost mərkəzlərə aid olacaq. Bu ilin sonuna kimi dost mərkəzinin səyyar xidmətləri də təşkil olunacaq. Rüfət Nadirli, İlqar Abdullayev, İTV Xəbər.